bacaran yok diye kanka boğlar. Abi yollarda koydu ömrünü, kadrini bilen yok. Allah canımızı sağ eləsin, məni yadda çıxar. Təzə gəlmişdi, buradan elə bir ki, getdiyi günə. Buradan gedəndə elə bir ürəyinlə görüşdü, uşaqlarını öpdü. Çıxdı qapıdan, qayıtdı, bir də gəldi. İkinci dəfə uşaqlarını öpdü. Heç onda heç kimə, belə kayalımıza da gətirməzdi ki, yəni belə birinci dəfə idi ki, o ikinci dəfə qayıtıb öz övladlarını öpdü ki, çıxanda, ay coşqun dedi, mama qurban özümü qorub, baxdı belə dedi, ana salamat qalıb. Bir dənə o gözümün qabağındadır ki, anı belə çevirdi, anı salamat qaldı. Çıxdı darbazadan getdi. Tez qayıtmalıydı, məzuniyyət götürüb tez gəlməliydi. Elə axşam Salihinin yoldaşından zəng elədi, danışdı, dedi, yaxşılıqdır. Gələcəm, yaxın zamanda gələcəm. Səhər sögün iş yoldaşım zəng elədi ki, bəs oğlumun adı nədir, Zeynal, Reyhan xala, deyirəm, Coşqun. Familiyası Zeynallıdır, deyirəm, hə. Ay, Reyhan xala, sənin oğlun deyir, Laçındaydı. Deyirəm, hə, Laçındaydı, nə olub ki? Mən deyir, bir anaya nətər deyim o sözü. Hə, belə, elə bildim ki, belə, ola bilsin yaralanıbdır. Çünki gəlib deyirdi ki, o yollar çox pis yollardı. Çox qorxulu yollar. Dedim, yəqin ola bilsin, avariya eləyiblər, yaralanıbdır. Ümidim vardı ki, yaralanıbdır. Sonra dostuna zəng elədi, yoldaşı gəldi burada, hamısı, hər hamıya zəng eləyir, öz telefonuna zəng eləyirik, zəng çatır, amma götürmür. Dostuna zəng elədi, bir tər ona düşdük, elə sakitcə də oturub hamımız qulaq asırıq ki, görək nə cavab verir. Ana, onu eşitdik ki, başını sağ olsun, Allah rəhmət eləsin. Elə ondan dünyam qaraldı. Yenə də ümidim var idi, hardasa ümidim var idi ki, bəlkə də komadadır. Komaya düşüb ayrılmır, ona görə hələ tam dəqiq bilmirlər. Daha səhərsi günü özünü gətirənə kimi. Allah rəhmət eləsin, olasın. Allah Cəmşədinizin hamısına rəhmət eləsin. Hərdən bir deyirdim, ay Coşqun, mama qurban, sən o yolları bilmirsən, sən burada düz yollarla gedirsən də. Çalış, çox sürmədi. Aynı deyirdim, məni göndərən sonra, mən nətər deyim ki, yox sürmürəm. Deyirdim, onlara deyilən ki, mama qurban, yol çətindir də, sürə bilmərəm. Yox, deyirdim, mən onu eləyə bilmərəm, deyirəm. Tapşırıq da deyirdi, yerinə yetirməliyəm. Müharibə vaxtı da zəng eləyirdi, danayam da, deyirdim, mama qurban, çox özü qabağa vermək inəcək. Ay, mama deyirdi, şəhidlərin hansı, deyirdi, mənlə əksikdir ki.
Ola dedikleri kişi kimi şehit ola, ben niye ola bilmiyim. Dedim ama kurban bakma, arkada iki körpem var. Lazım olsa dedi şehit de olarım. O dedi ben arkada gizlenebilmem. Bir tane fragmenti var yanında. Öyle bir 5 yaşında uşak da oynuyor. Bu evden dalaşırdı, daba oynuyordular. Ellerinde atlamak, kasırdılar, girdiler o biri eve, o biri evde. Çöllerde ağacın dibinde o onu şey dedi. Sonra dedi ki ay Ümit gel orada Ermeni var, gidiyor o Ermenileri öldürür. Uşağı ele öl gelmiş ki. Uşağıyla tapanca oynuyordu. Uşağı da oynuyordu ne bilsin. Hmm. Atası ele oynuyordu. Kur'an hakkı uşağıyla ele oynuyordu. O kadar uşağın beynine yeridir ki uşağda Ermeniye karşı nifret var. Hakikaten de. Biraz gelişmiş ama sağ olsunlar bu uşağlar. Biz bayağı bizden konakperveri. Düşmanın da karşı konakperveri. O cahat. Bayağı düşler misal gelin. Gelmedi. Düşler o vatanperverliği. Gelip bize çıkmasaydı. Bize de yine konakperver olacak. Bir de gidiyorum. Geçte gidiyorum. Telefonu ödüyorum. Gel baba. Yok öyle kadar o denildi. Gel baban yanına gel. Görüş dedi. Bayağı görüşmüş dedi bununla. Ya. Düz çekelim diyeceğim. Efendim ben bakarsın. Bu öyle... Burası dedim belki bu... Çekilmez yakın olsun. Çekilmez yakın olsun. Şeyin arası yok. Ben terden beraber düştüm. Nereye gideceksin? Sen de bir çekeceksin. Şimdi bu şehitler mükeddes bir amal olduğunda şey olurlar. Yani o şahada ter müderdesi, gelmem. Bu, bunu öyle bir Kabe bizde, Mekke Medine diye bizim müderdes yerlerimizdi, dualarımızı burada ediliş. Bunu öyle anası atası bizden kabul eylesin, zahmet olmasa gelin birine. Allah tüm razı olsun. Ümit sen de gel baban yanına, gel kesin. Gel baban yanına, gel buraya, gel baban yanına, gel baban yanına. Baban yanına, siz bak bu derbe yanına, Allah razı olsun. Kalk burada. Kaldım ben yakınladın ha. Biz isterdik şöyle dualarımız kabul olsun. Gelip bu yerde, bu müderdes yerde sizin balavuzun dua edeyim. Şehitlerimiz için dua edeyim. Fikirleştirelim bu eve, bunun bu köşesine onu da bir hediye kimi koyarsınız bizim adımızdan. Allah sizi var etsin, Allah hepsi etsin. Bu kadar. Ümit ha? Sağ olun. Canın harfleriniz var olsun. Allah kömeriniz olsun. Bir şey diyebilirsin mi? Ümit de ki. Atandan yönelik bir nefer miydi? Tanışmıştın babayla ha? Evet. Sağ ol. Sağ olun. Kopya yaparsın ikisi de. Ferman abi. Allah korusun. Sağ olun. Kendin spora bir tane de burada da çekecekken. Tabii de tabii ben oyunu kesin de biraz ağırmışım diyorsun. Ümit yanayın yok. Gel bir gel. Aaaa. Teze olmuştu onu böyle bir ha. Evet evet. Üç defa gördü ya dört defa gördü. O neçidən şəhidimiz var, elə bir uşaqlar sonra dünyaya gəlirlər. Adlarını elə bir özləri qoyublar, özləri elə bir... Bunların da ikisinin adını özü qoydu. Heç biz nə qədər ad təklif elədik, deyir yox. Özü qoydu adlar, onun da adını özü qoydu. Cəmal oğlunun adını nə qoyub? Alparslan? Hə. Alparslan, hə. Sonra o Eldar qızının adını Ahu qoymuşdu. Anarda öz adını qoymuşdu, hə. Ubad öz adını qoymuşdu. Allah sizi var eləsin, Allah köməkiniz olsun. Elə bir dua verək inşallah, elə şəhidlərimiz söylər. Elə bütün şəhidlərimizi yad edək, elə onların da il dönümləridir. Allahümə səlli alə Muhammedin və alə Muhammed, Allahümə xfiruhum və xşuruhum və ləutu əzib. Şəhidimiz coşqunun və şəhidlərimizin ruhları şad və bil-i fatihə deməlisən. Bismillahirrahmanirrahim, elhamdülillah. İyak namdi, iyak namdi. Selam ol tellezi. Bismillahirrahmanirrahim. Allah'a emanet olun. Allah'a emanet olun. Allah'a emanet olun. Allah'a emanet olun. Allah'a emanet olun.